Ana bətnində olan həmən o embriyona ruh üfürüldükdən sonra əgər o ölü olaraq doğularsa, ona yəni normal insanın normal doğumda olan əhkamlar ona tətbiq edilir. Məsələn, öldü, ölü olaraq doğulub, o yuyulur, kəfənlənir və həmçinin onu doğan qadın ruh üfürüləndən sonra, 120 gündən sonra artıq o uşağın anası hesab olunur və həmçinin o nifas müddətini keçirməlidir. Həmən onun müddəti də artıq nifas müddəti sayılır. Həmən müddətdə namaz qılmır, oruç tutmur və nifas halını keçirir. Bax, çox təəssüflər olsun ki, bu günlərdə, bu zamanımızda bizim insanların çoxunun, bir çoxunun cahil olduğu, bilmədiyi məsələlərdən biridir. 4 ay, 5 ay, 6 ay, 7 ay, yəni həmən aylarda olan uşaqlar ölü olaraq doğulduqda nə edirlər? Onu lazımsız bir ət parçası kimi alıb atırlar. Yəni hansı bir zibilliyə və yaxud da ki, aparıb ən yaxşı halda aparıb bir yerdə basdırırlar. Amma halbuki ona normal uşağa tətbiq edilən İslam əhkamları tətbiq edilməlidir. Yuyulmalıdır, kəfənlənməlidir, cənazə namazı qılınmalıdır və müsəlmanların qəbirsanlığında basdırılmalıdır. Bəli, ad da qoya bilər, ad da qoya, hətta valideyni onun üçün əqiq də kəsir. Oğlandısa 2 dənə, qızdısa 1 dənə. Qoç olaraq əqiq. Normal uşaq kimi ona nə edir? Müamilə edir. Amma çox təəssüflər olsun ki, bu yəni cahil qalınmış məsələlərdəndir və bunu da insanlar arasında yaymağa, onları bunu öyrətməyə nə var? Ehtiyac var. Amma əgər deyir, bu müddətdən, həmən bu 120 gündən öncə ölərsə, artıq onda o yaradılışın o formaları izhar olmadan öncə bu əhkamlar ona tətbiq edilmiş. Bu əhkamlar ona tətbiq edilmiş. Məsələn, qadın namazına, orucuna davam edir. Bu həddi ayıran nədir, qardaşlar? 120 gün. 120 gündən öncə olarsa bu tətbiq edilmir. 120 gündən sonra isə bunlar tətbiq edilmir.